Badamlı. Adı ve dadıyla. Tabii mineral sıfır suyu. Kanalımıza hoş gelmişsiniz. Hörmətli izleyiciler, sizden xahişim videonu izlerken beğeni fikirlerinizi yazın. Önceden teşekkürümüzü bildiririk. 2 sentyabr 2020-ci il tarixində Nermin adlı Facebook istifadəçisinin sosial şəbəkədəki iddiasına əsasən Almarket'dan su adı ilə aldığı badamlı qabının içindəki su deyil, insan sağlamlığına təsir edə bilən metil spirt olub. Bu yazını isə bəzi xəbər saytları iddiasının yazdığı məzmuna uyğun başlıq verməyərək badamlıya aidiyyatı olmayan ancaq badamlıya istinad edərək bir başlıqla yayımlayıb. İddiaçı Nermin adil şərh yazaraq badamlı haqqında deyilən yanlış fikirlərə öz etirazını "Badamlılıq bir şey yoxdur" yazaraq bildirib. Badamlı 73 ildir istehsal edilən bir Azərbaycan brendidir. Badamlı zavodu ən son texnologiya ilə təchiz olunub. İnsan əli dəymədən birbaşa qaynaqdan gələn mineral suyu qablaşdırdığı üçün iddiasının qeyd etdiyi halların baş verməsi üçüncü tərəfin müdaxiləsi olmadan mümkün deyil.